Hər kəs enerji olmaq istəyir, hər kəs motivasiyalı olmaq istəyir, hər kəs öz vəziyyətin ən mükəmməl formasına çatmaq istəyir. Amma çox az adam davam edir və burada isə bir sual ortaya çıxır. Səni irəli aparan nədir? Motivasiya yoxsa disiplin? Sizə bir həqiqət söyləmək istəyirəm ki, motivasiya sizin başlamanız üçün lazımdır. Amma disiplin isə sizi davam etdirən bir şeydir, sizi böyüdən bir şeydir. Siz əgər ki 3 gün ərzində enerjili şəkildə oyanırsınızsa və eyni hərəkəti eləyirsinizsə və o 3 günün ardından siz bir həftə heç bir şey eləmirsinizsə və artıq bir müddətdən sonra içinizdə bir boşluq hissi yaranırsa, siz sadəcə motivasiya sayəsində çalışmış olursunuz. Amma siz hər gün motivasiyalı şəkildə oyanırsınızsa və etdiyiniz hərəkətləri istəsəniz də istəməsəniz də yenə də o hərəkəti eləmək üçün çalışırsınızsa, sizdə artıq disiplin yaranmışdır. Əsas videoya keçməmişdən əvvəl mən sizə bir xəbərdarlıq etmək istəyirəm. Sizin də bildiyiniz kimi 2026-cı ildə sayılı günlər qalıb və bu sayılı günlər ərzində sizin eləyə biləcəyiniz ən gözəl fəaliyyətlərdən biri qarşınıza hədəf qoyub o hədəf üçün ilk addımı atmaqdır. Bir çox yaşlarınız vaxtını boş yerə sərf eləyərkən, siz əgər ki qarşınıza hədəf qoyursunuzsa və o hədəf üçün ilk addımı atırsınızsa, siz bir çox yaşlarınızdan nə qədər də irəli olduğunuzu bir düşünün. Və bu xəbərdarlığı etdikdən sonra isə mən artıq əsas videonun mövzusuna keçmək istəyirəm. Videonun başlığında söyləmək istəyəcəyim ilk şey odur ki, motivasiya nə deməkdir? Motivasiya bir emosiyadır və emosiyalar heç vaxt sabit olmaz. Siz əgər ki indi bu videonu izləyirsinizsə və içinizdə hərəkətə keçmək istəyi oyanırsa, və yaxud da kitabda oxuduğunuz bir cümlə sizi hərəkətə keçirirsə və yaxud da mənim videom olmasın, TikTokda, Instagramda cürbəcür motivasiya videoları ilə qarşılaşırsınızsa və içinizdə hərəkətə keçmək istəyi oyanırsa, siz burada motivasiyadan asılı olmuş olursunuz. Çünki yenə dediyim ki, motivasiya sadəcə bir emosiyadır, bir istəkdir və problem də məhz buradadır. Siz sadəcə istədiyinizə görə çalışırsınız. Siz tutaq ki, bugün bir idman hərəkət edirsiniz və yaxud da dərslərinizi oxuyursunuz və yaxud da bir iş üçün çalışırsınız və bugün etdiyiniz hərəkətdən sonra sabahsı gün hava tutqun olur, bədəniniz yorğun olur və bir digər tərəfdən isə siz əlinizdəki bu telefon sizin diqqətinizi yayındırır və nəticədə siz heç bir şey etmək istəmirsiniz. Və dediyim kimi, siz sadəcə istək nəticəsində çalışmış olursunuz. Amma disiplin isə belə bir şey deyil. Disiplin isə sizin öz qərarlarınız nəticəsində yaranan bir şeydir. Hər bir hərəkəti motivasiya ilə edirsinizsə, dərslərinizi motivasiya ilə oxuyursunuzsa, idmanınızı motivasiya sayəsində edirsinizsə və yaxud da hər hansı bir müxtəlif işi motivasiya sayəsində edirsinizsə, yenə dediyim kimi, siz sadəcə istəklərdən asılısınız. Və indi isə sizə söyləmək istəyəcəyim şey odur ki, disiplin bir istək deyildir, disiplin bir emosiya da deyildir. Disiplin bir insanın özünə qoyduğu qərarlar nəticəsində yaranan bir şeydir. Yəni, disiplin qərarlılıq deməkdir. Sizin bədəniniz yorğundursa, fərqi yoxdur. Siz çalışmaq istəmirsinizsə, fərqi yoxdur. Sizin həvəsiniz yoxdursa, yenə də fərqi yoxdur. Siz hər səhər durarkən yatağınızı toplayırsunuzsa və bunun üçün motivasiya ehtiyacınız yoxdur təbii ki. Və təbii ki, bu sizdə disiplinli bir şəkildə hərəkət deməkdir və burada heç bir bəyanıya ehtiyac yoxdur. Bu sadəcə sizin standartınızdır və idman da sizin standartınızdır və yaxud da oxumaq da sizin standartınızdır və siz əgər ki bir işi hər gün davam etdirirsinizsə, bu artıq sizdə disiplinli bir şəkildə davam edəcək və artıq bu sizin standartınıza çevrilmiş olacaq və siz artıq istəkdən deyil, sadəcə öz qərarlarınız nəticəsində bir disiplin yaratmış olacaqsınız. Və sizə bunu da söyləmək istəyirəm ki, disiplin olan yerdə bəhanə yoxdur. Disiplin olan yerdə heç bir istək yoxdur. Sadəcə siz öz qərarlarınız nəticəsində hərəkətə keçirsiniz. Tutaq ki, siz əgər ki mənim belə motivasiya videolarımdan ilhamlanıb hərəkətə keçirsinizsə, bu sadəcə motivasiya adlanır. Amma siz əgər ki hər səhər durub heç bir motivasiya videosu izləmədən, heç kimin sözü ilə ayağa qalxmadan hərəkət edirsinizsə, sadəcə öz qərarlarınızla öz hədəflərinizə çatmanız üçün çalışırsınızsa, burada artıq sizin üçün bir disiplin yaranmış olacaq.
Və indi isə sizə söyləmək istəyəcəyim şey odur ki, insanların çoxsu disiplini səhv anlayır. İnsanların çoxsu disiplini bir insanı sıxan, bir insanı məhdudlaşdıran, bir insanı yoran bir vərdiş kimi başa düşür. Amma burada disiplin bir azadlıqdır. Çünki disiplinsiz bir insan nə vaxt hansı hərəkəti eləyəcəyini bilmir. Çünki motivasiyadan asılıdır, bir istəkdən asılıdır. Yəni bir istək nəticəsində hərəkətə keçir və disiplinli bir insan isə öz qərarları nəticəsində hər səhər durur və hər səhər istəsə də, istəməsə də eyni hərəkətləri eləyir və bunun nəticəsində istədiyi uğurları qazanır. Amma disiplinli olmayan insanlar, disiplinli olan insanlara baxıb, disiplinli olan insanların qazandıqları uğurları görüb, o insanların şanslı olduğunu düşünür. Amma əslində disiplinli insanlar heç vaxt şans nəticəsində uğur qazanmırlar. Onlar sadəcə öz zəhmətləri nəticəsində bir uğur qazanırlar və sizə bunu söyləmək istəyirəm ki, şans sözü sadəcə disiplinsiz olan insanların lüğətində olan bir sözdür. Yəni bu nə qədər də mənasız kimi görsənsə də, əslində bu bir reallıqdır. Siz əgər ki, bu gün öz qərarlarınız nəticəsində hərəkətə keçirsinizsə, heç bir motivasiya videosundan asılı deyilsinizsə, heç bir insanın sizi hərəkətə keçirməyə çalışdığı sözlərdən asılı deyilsinizsə, sadəcə öz qərarlarınız nəticəsində hərəkətə keçirsinizsə, siz bir müddətdən sonra uğur qazandıqdan sonra artıq sizin üçün şans sözü mənasız kimi gəlməyə başlayacaq. Və sizə bunu söyləmək istəyirəm ki, siz motivasiyanı həyatınızdan tam şəkildə silməməlisiniz. Əslində bu motivasiyadan az istifadə edib disiplinlə hərəkət etməlisiniz. Motivasiya sadəcə sizin başlamanız üçün bir istəkdir. Siz sadəcə bir hədəf qoyursunuz qarşınıza və o ilk addımı atmaq üçün içinizdə bir istək yaranır. Və o ilk addımı atdıqdan sonra o addımları davamlı şəkildə atmaq üçün siz disiplinli bir şəkildə hərəkət etməlisiniz. Yəni, burada motivasiya başlanğıc rolunu oynayır və bu başlanğıcdan sonra siz hər hərəkəti disiplinli bir şəkildə davam etdirirsinizsə, siz bir müddətdən sonra bir uğur qazanmış olacaqsınız. Amma əgər ki, siz motivasiya ilə hərəkət edirsinizsə və bir uğur qazanacağınızı düşünürsünüzsə, əks halda siz çox çalışacaqsınız, amma nəticəniz hər zaman sıfıra bərabər olacaq. Amma uğur qazanmaq üçün bir insana lazım olan şey disiplindir. Və indi isə sizə bir tövsiyə vermək istəyirəm ki, siz əgər ki, hər gün yorulmadan çalışmaq istəyirsinizsə, 25-5 qaydası ilə çalışmalısınız. Və bu qaydanı mən özüm də tətbiq edirəm və nəticəsini də görürəm. Və əgər ki, siz bu 25-5 qaydasını öyrənmək istəyirsinizsə, mənim əvvəlki videolarıma baxa bilərsiniz. Və indi isə mən sizin özünüzdən bir sual soruşmanızı istəyirəm. Mən nəyi istəsəm də, istəməsəm də hər gün eləyə bilərəm. Siz əgər ki, bu sualın cavabını tapsanız, növbəti günlərdə siz artıq motivasiya sayəsində yox, disiplinli bir şəkildə çalışmış olacaqsınız. Və sizə bunu söyləmək istəyirəm ki, böyük uğurlar hər kiçik addımdan sonra yaranır. Sizdə əgər ki, davamlılıq varsa, yəni bir hərəkəti hər gün davamlı şəkildə tətbiq edirsinizsə, tez bir zamanda olmasa da, bir müddətdən sonra siz istəyəcəyiniz şeyləri əldə edəcəksiniz. Və buradan sizə söyləmək istəyirəm ki, əgər ki, mənim bu videolarım sizi hərəkətə keçirirsə, sizə ilhamlandırırsa və sizə həyatınızda bir dəyişiklik yaratmaq istəyi oyandırırsa, mənim növbəti videolarıma da baxa bilərsiniz. Sağ olun, özünüzə yaxşı baxın, görüşmək ümidi ilə.